Savaş xəttində hər iki tərəfin ciddi itkisi və yaralanması ilə nəticələnən gərginlikdən sonra bəzi kütləvi informasiya vasitələrinin dövlət maraqlarını pozaraq ölkənin hərbi sirlərini açıqlayan məlumatlar yayması ilə bağlı məsələ nəhayət öz məntiqi sonluğunu tapdı. Cəmiyyətdə uzun müddət müzakirələrdən sonra ən yüksək səviyyədə qərar verildi. Ölkə başçısı İlham Əliyev Ermənistanla təmas xəttində bəzi təhlükəsizlik tədbirləri haqqında sərəncam imzaladı. Sərəncam kütləvi informasiya vasitələri və eləcə də icra edici orqanların üzərinə hansı vəzifə və tapşırıqları qoyur? Təfərrüatı ilə Ləman Ələşrəf qızı. Prezident İlham Əliyevin Azərbaycanın informasiya təhlükəsizliyinə hesablanan və Azərbaycan-Ermənistan təmas xəttində bəzi təhlükəsizlik tədbirlərini özündə ehtiva edən sərəncam imzalaması əslində gözlənilən idi. Bunun üçün əsası həm biz jurnalistlər, həm bəzi qurumların mətbuat xidmətlərinin rəhbərləri vermişdik. Avqustun əvvəllərində Ermənistan-Azərbaycan dövlət sərhədində və qoşunların təmas xəttində yaranan gərginlik həqiqətən də ortaya maraqlı bir situasiya çıxardı. Məlum oldu ki, sabah müharibə baş versə, bizim jurnalistlərimiz ən yaxşı halda çaşbaş qalacaq, ən pis halda hərbi sirrimizi düşmənə fahiş edəcəklər. Deməzdim ki, qəsdən, bunun üçün əlimizdə əsas yoxdur, sadəcə qeyri-peşəkarlıqdan və məsuliyyətsizlikdən dolayı. Beləliklə, təkcə özümüzü yox, informasiya məkanını coğrafi məkanlarımızdan qat-qat yaxşı qorumalı olduğumuzda unutmuşduq. Getmədiyimiz yeri getdiyimiz yer kimi təqdim edir, almadığımız rayonu düşməndən alır, qısası milçəkdən fil düzəldirdik. Bu da sosial şəbəkələrin söz düzəldənlərinə əla mövzu vermişdi. Məsələn, ordunun dilindən belə statuslar paylaşırdılar. Biraz yavaş gedin, ay jurnalistlər, dalınızca çatdıra bilmirik. Bəli, vəziyyət bu qədər gülməli ikən, təkrar oxşar səhvlərə yol verdik. Hərbi texnikamızın hansı rayondan çıxıb cəbhə xəttinə doğru irəlilədiyini bütün detalları ilə ictimailəşdirdik. Tankların nömrələri, hərəkət trayektoriyası və s. sanki elə bilə lazımmış kimi açıq-aşkar göstərilirdi. İnformasiyanın mənbəyinə gəlincə, mənbə rolunu hansı nazirliyin mətbuat xidməti filan yox, hansısa kənd müəllimi oynayırdı. Daha araşdırmırdıq ki, bu kənd müəllimi kimdir, nəçidir, hara işləyir və onun verdiyi informasiya nədən erməni kəşfiyyatının işi təxribat ola bilməsin. O vaxt aynis olaraq bu məsələni gündəmə gətirdik və cəmiyyətin ziyalı təbəqəsi, hətta keçmiş döyüşçülər bilə hərbi sirrin yayılmasına yönəlik hərəkətləri təqdir etmədilər. Erməni görükü tutaq ki, T-72 10 dənə keçdi, BMP 20 dənə keçdi, tank bir belə keçdi. Yəni bunu göstərmək düşmənə birbaşa düşmənə böyük dəstəkdir. O vaxt bizim də yanımıza gəlirdilər, xüsusilə də aynistən. Orada Qaybalda yadımdadır, mən özüm elə olanda posta bizi çəkmişdilər. Kəzcanda, dəfələrlə, Şuşanın özündə. Bəzən az olub qüvvəmiz, onu desirdilər. İnanın ki, həmin gün o bəlkə doğru 50 nəfərlə hücum edib dağıdardılar. Prezidentin sərəncamı da məhz bu kimi boşluqlardan doğdu. Məqsəd, təmas xəttinə bitişik ərazilərdə təhlükəsizlik tədbirlərini gücləndirmək, hərbi sirr olan məlumatların kütləvi informasiya vasitələrində və internet resurslarında, o cümlədən sosial şəbəkələrdə yayılmasının qarşısını almaqdır. Sərəncamda həmçinin cəbhəboyu zonada müdafiənin möhkəmləndirilməsi, habelə əhalinin ayıq sayıqlığının artırılması məqsədi ilə həmin zonada yerləşən yaşayış məntəqələrində könüllülərdən ibarət patrul dəstələrinin formalaşdırılması da nəzərdə tutulur. Hesab edirəm ki, burada Qarabağ döyüşçüləri, təcrübəli zamanında kəşfiyyat xidmətində olanlar, o cümlədən elə dövlətin hökmüzə orqanları sistemindən keçmiş adamlar bu işə cəlb olunmalıdır. Bu könüllü dəstək qrupları kimi nəzərdən keçirilən bu insanların bir mərkəzləşmiş idarəçilik prinsipi də olmalıdır. Dövlət başçısı Nazirlər Kabinetinə 3 ay müddətində hərbi vəziyyət haqqında qanunun yeni redaksiyasını hazırlamaq da tapşırıb. Bundan əlavə Nazirlər Kabinetinə jurnalistlər cəbhə boyu zonada akreditasiyası və həmin ərazilərə xidməti ezamiyyətlərinin müdafiə nazirliyi ilə razılaşdırılması qaydasını Azərbaycan prezidenti ilə də razılaşdırmaqla təsdiq etmək tapşırılıb. Mətbuat xidmətlərinin işçiləri üçün müvafiq təkmilləşdirmə kurslarının təşkilini təmin etmək, müdafiə nazirliyinin mətbuat xidmətinin fəaliyyətinin çevikliyini artırmaq,
dövlət sirri təşkil edən məlumatları yayan şəxsləri müəyyən edib, onların qanunla müəyyən edilmiş məsuliyyətə cəlb olunmasını təşkil etmək də sərəncamda diqqət çəkən əsas məqamlardandır. Sərəncamda həmçinin Mətbuat Şurasına da konkret tapşırıq var. Hərbi sahədə Azərbaycan Respublikasının milli təhlükəsizliyinə xələl gətirə bilən məlumatların kütləvi informasiya vasitələrində sosial şəbəkələrdə yayılmasının qarşısının alınması məqsədi ilə əhali arasında təbliğat, izahat işini təşkil etsin.